Riyaziyyatla kompüter elmləri arasında əlaqələri öyrənmək istəyirəm və yeni əlaqələr bəlkə yaratmaq olsun. Kumirim Aziz Sancar olduğu üçün bu sahədəki araşdırmalar da mənə çox maraqlıdır. Bu baxımdan gələcəkdə kimya mühəndisliyi və onun da daha çox ekologiya və ətraf mühitlə bağlı araşdırmalar etmək istəyirəm. Mən Dəniz Səttarlı, Türkiyə Diyanət Vəqfi Bakı Türk Liseyinin 11-ci sinif şagirdiyəm. Mən Qarayeva Fidan Mübariz Bəzi, Fizika, Riyaziyyat və İnformatika təmayülü liseyin 11-ci sinif şagirdiyəm. Mən 9-cu sinifdən etibarən olimpiyadalarda özümü sınamaq qərarına gəldim və ilk dəfə Respublika Fən Olimpiyadalarında qızıl medal qazandım. Artıq dünyadakı ən güclü uşaqlarla yaxşı səviyyədə yarışa bilmək üçün gündə 9-10 saat olimpiyada ilə məşğul olmam lazım idi. Bundan sonra isə olimpiyada mərkəzinin dərslərinə dəvət olundum. Burada bizə keçmiş olimpiyadası olan Milana Ağayeva, Ramil Babazadə kimi müəllimlər dərs deyirdi. Mən 10 yaşımdan olimpiyadalara qatılmağa başlamışam. Əvvəlcə atam riyaziyyatı öyrədirdi mənə və sonra olimpiyada mərkəzinə qəbul olundum. Və oradan ilk beynəlxalq medalımı qazanmışam. Avropa Qızlar Riyaziyyat Olimpiyadasında birinci medal. Onda da cəmi 13 yaşım var idi. Ailəm məni ibtidai sinifdən bəri çox disiplinli bir olaraq yetişdirib. Hər zaman bir hədəfə çatanda daha yüksək hədəfə çatmağım üçün məni ruhlandırıblar. Mən əslində belə riyaziyyatı, informatikanı o qədər xoşlayıram ki, o elə bil mən hobbi kimi də gedir mənim üçün. İnternetdə informatika fənləri üzrə yarışlar var, onlara qatılıram. Mən kitab oxumağı çox sevirəm, bir də musiqi dinləmək ən sevdiyim fəaliyyətlərdəndir. Və mənim atam həmçinin tərcüməçi olduğuna görə aşağı yaşlardan bədii kitablara marağım var. 6-cı sinifdən bəri ümumiyyətlə Amerikada oxumaq xəyalım olub. Sadəcə ətrafda deyə bilər ki, Amerikada yalnız yüksək maddi vəsaiti olan insanlar təhsil ala bilər. Təqaüd almaq demək olar ki, mümkünsüzdür. Amma keçən il kimyadan beynəlxalq komandada artıq 3 uşaq dünyanın top 12-də yerləşən universitetlərinə qəbul olundular. Hətta biri MIT-yə qəbul oldu. Mən dedim ki, niyə də yox və özümü sınadım. Deməyim odur ki, heç bir şeydən çəkinməyin və önünüzə çıxan hər bir fürsətdən yararlanın. Hansı fəndən istəyirsinizsə o fəndən məşğul olun və əgər bir şeyi əldə edə bilmədinizsə, ruhdan çıxmayın, həmişə davam edin.